Mirzəfər Bağirov Azərbaycan tarixinin ən mübahisəli şəxslərindən biridir. Bəs siz onun ilk dəfə hansı Azərbaycan filmində göstərildiyini bilirsiniz? Bizdən zindərin dərinliyinə 10 kilometrlərlə körpü salarıq. Bu illər neftə istənilən məsafədən istənilən dərinlikdə çata bilsinlər. Mirzəfər Bağirov özü bu filmdə göstərilmə formasını bəyənməyib. İndi səbəbini izah edirəm. 1950-ci ildə çəkilən bu filmin adı Bakının İşıqlarıdır. Bakının neftçilərindən bəhs edir. Rejissorları isə Aleksandr Zarxiy, Yofis Xeyfits və Riza Təhmasibdir. Maraqlıdır ki, filmdə Mircəfər Bağirov rolunu da Elə Riza Təhmasib oynayıb. Ancaq bu həllə Bağirovun xoşuna gəlməyib. O deyib ki, Riza Təhmasib mənə yaltağ göstərib, amma mən yaltağ olmamışam. Kimisi Mircəfər Bağirovu xalqını satan şəxs kimi görür, kim isə onu əsl kişi adlandırır. Bəs siz onun haqqında nə düşünürsüz?